Dövlət Təhlükəsizliyi Xidmətinin Mədəniyyət Mərkəzində Bakı Bələdiyyə Teatrının hazırladığı Xan Qızı tamaşasının premyerası keçirilib. Xurşudbanın Atavanın anadan olmasının 190 illik yubileyi münasibətindən yeni quruluşda hazırlanan tamaşa Milli Qurtuluş gününə görkəmli yazıcı dramaturq İlyas Əfəndiyevin və xalq artisti Amaliya Pənahovanın xatirəsinə həsr edilib. Rolları Ülviyə Rıza, Tural Əhməd, Zülfiyə Qurbanova, əməkdar artist Rafiq İbrahimov və başqaları ifa ediblər. Əsərin yeni quruluşunun müəllifi və rejissoru isə xalq artisti Mərahim Fərzəlibəyovdur. 1981-ci ildə bizim böyük Azərbaycanın klassik yazısı İlyas Əfəndiyevin Xurşudbanın Natavan adlı əsərini mən hazırlamışdım. Və o tamaşanın da Natavan obrazını bizim böyük aktrisamız Amaliya Pənahova yaradırdı. Və üstündən 40 il keçəndən sonra məhz Xurşudbanın Natavana müraciət elədim. Və ən maraqlı cəhət o idi ki, əvvəllər bu əsərin iki adı vardı: Xan Qızı və Xurşudbanu. Xan Qızı əsərini Sovet dönümündə qoymadılar ki, Xan Qızı haqqında əsər ola bilməz. Lakin Amaliya xanımın öz yaratdığı teatrda bu əsərə mən müraciət eləyəndə artıq Xan Qızı adı ilə deməli bu tamaşanı biz göstəririk.